Artıq bir neçə gündür Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı durmadan artır. Bugün de yoluxma sayında ciddi artım müşahidə olunur. Belə ki, Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı təcili məlumata əsasən son sutkada 2112 yoluxma faktı qeydə alınıb. 882 nəfər müalicədən sonra evə buraxılıb. Analiz nümunələrinin müsbət çıxdığı 18 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 2005 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 22549 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 12568 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, ara məsafəsini qorumağa və qapalı yerlərdə maska taxmağa çağırır.